Koti Azərbaycan prezidenti olsa nə baş verərdi? Koti'nin prezident olduğunu görən prezidentlər Azərbaycan ilə əlaqələrini gücləndirərdi. Koti Vladimir Putin ilə görüşüb Rusiya ilə əlaqələrini gücləndirərdi və Vladimir Putin'in sayəsində artıq Koti'nin videolarını təkcə Azərbaycandan yox, bütün dünyadan izləyəcəklər. Joe Biden Koti'yə gözəl bir maşın və ev hədiyyə etmək istəyir. Koti bu hədiyyələri qəbul etməyib Joe Biden'i sömür. Joe Biden Azərbaycanı bombalayır və nəticədə Fərid Qaya neçə hərflidir? 9 Üstəgəl 3 12 İldə 12 milyon qəza törədən maşın hansıdır? Prius Neçə hərflidir? 5 Fərid Qayanın düşməni kimdir? Ləman Ləman neçə hərflidir? 5 Fərid Qaya hal-hazırda hansı şovdadır? Təkər Yoxsa Fərid Qaya Təkər şovunun qalibi olacaq? Mbappim şovuna şovur Qabil Azərbaycan prezidenti olsa, nə baş verərdi? İlk öncə Qabil bütün prezidentləri bir yerə yığıb onları söyərdi. Paşinyan söyüşləri yıxsa da Joe Biden bu söyüşlərin qarşısında 3-cü dünya müharibəsini başlardı. Qabil Amerika'ya heç edə bilməyəcəyini görüb, müharibəni başladana söyüş qoyardı. Putin mənə söyüş girmir deyib Azərbaycanı bombalayardı. Və nəticədə... Vaqa Azərbaycan prezidenti olsa, nə baş verərdi? İlk öncə Vaqa bacılar fondu yaradardı. Daha sonra isə Amerika ilə əlaqələrini gücləndirərdi. Və beləliklə artıq Vaqanın canlı yayınlarını təkcə Azərbaycanda yox, bütün dünyadan izləyəcəkdilər. Bir gün prezidentlər yığışıb söhbət edərkən, Vaqa səfər Rəcəb Tayyib Ərdoğana bombalı deyir. Rəcəb Tayyib Ərdoğan qardaş ölkəni bombalamayacağını deyib, Vaqanı güllələyir. Və nəticədə... Semka, Azərbaycan prezidenti olsa, nə baş verərdi? Koti'dən sonra hakimiyyətə gələn Semka, Bakının küləklər şəhəri yox, BMW-lər şəhəri edir. Prezidentlər hakimiyyətə Semkanın gəldiyini görüb Azərbaycan ilə əlaqələrini kəsir. Semka ilə Sevincin canlılarını artıq bütün dünyadan izləyirdilər. Bir gün Semkanın BMW-si xarab olur və Semka Almanları söyür. Bunun qarşılığında Almanya Azərbaycanı bombalayır və nəticədə... Samir Pürrəngi Azərbaycan prezidenti olsa, nə baş verərdi? İlk öncə Samir Vəlioğlu ölkəyə çoxlu sayda dəvə gətirərdi. Artıq ölkədə dəvələrin sayı o qədər çox olardı ki, çöldə it pişik əvəzinə dəvələri görərdik. Daha sonra isə əxi 10 qutab qarşılığında Ronaldo və Messi'nin Qarabağa transfer edərdi. Artıq ölkədə nəqliyyat vasitələri əvəzinə dəvələrdən istifadə olunacaqdı. Nəticədə yaxşı ki, prezident olmamısan əxi. Balayeli Azərbaycan prezidenti olsa, nə baş verərdi? İlk öncə Balayeli, qara Range Rover'ini Bugatti ilə əvəzləyərdi. Daha sonra isə Balayeli, təkcə Azərbaycanda yox, bütün dünyada trend birdə olmaq üçün bütün prezidentləri bir yerə yığıb onları bağlayardı. Və bundan sonra isə Rəşad Dağlını azadlığa buraxardı. Bunu görən Putin əsəbləşərdi və Azərbaycanı bombalayardı. Nəticədə yaxşı ki, prezident olmamısan Balayeli.